Davam edirik. Gözəl təbiəti, qədim tarixi abidələri ilə zəngin olan Qaxda milli mətbəx və bal bayramı keçirilib. Bayram tədbirində Qaxın, eləcə də qonşu Zaqatala, Şəki və Oğuz rayonlarının milli mətbəxinə aid nümunələr, həmçinin xalq sənətkarlarının, tətbiqi sənət ustalarının əl işləri nümayiş etdirilib. Bayram tədbirinin iştirakçıları əvvəlcə bölgə kulinarlarının hazırladıqları milli mətbəx nümunələrinin nümayiş etdirdiyi sərgilərlə tanış olublar. Oğuzda Şəfa bayramı da qeyd elədik və noyabr ayında eyni zamanda Zaqatalada fındıq bayramının keçirilməsini nəzərdə tuturuq. Sərgidə Qax mətbəxinə aid xəmir xörəkləri, müxtəlif növ plov, dolma və digər milli yeməklər, qaxac olmuş ətdən hazırlanan xörəklər, Gürcü və Ləzgi mətbəxinə aid nümunələr, həmçinin arıçılıq məhsulları, Şəki mətbəxinə aid piti, ətli, noxudlu dovğa, ballı xəşir, dobuda tənək dolması və bozbaş, müxtəlif növ şirniyyatlar, Zaqatala mətbəxinə aid olan sacda bişirilən maxara, fəsəli, yuxa, qutab və digər nemətlər, Oğuz mətbəxinə aid olan döşəməli və əvvəlikli plov tədbir iştirakçılarının böyük marağına səbəb olub. Şəkidən təşrif buyurmuş zurnaçılar dəstəsinin ifa etdiyi el havaları bayram iştirakçılarında xoş ovqat yaradıb. Bu ilən may balıdır, birinci süzün balıdır. Bu ikinci süzün balıdır. Ləpəni çəkirik, biraz da lobi ilə qarışdırırıq. Həm aşın aralarına səpirik, həm də əlavə dibinə qoyuruq aşqara kimi. Bu çiçəkli pəndirdir, sarıbaş pəndirdir. O məyəşdir. Bu itburnu mürəbbəsidir. Bu öləsli aşı bundan danışırlar. Öləsli aşı qurudulmuş qaxac ətindən bişirirlər. Əvvəllik də qatırlar, yəni ki, müalicəvi əhəmiyyətlidir əvvəllik. Qaxda milli mətbəx və bal bayramının ənənəvi olaraq hər il keçirilməsi nəzərdə tutulur. Hürü Əliyeva, İlkin Piranov, Space Qax.